Hafiz müəllim, xoş gördük. Deməli, sizdən bugün deməli, son günlər ölkəmizdə baş verən hadisələr və gələcəkdə hansı adekvat addımlar atılmalıdır ki, ölkədə baş verən son bu vəziyyətdə, məmur öz başlanğından, nə bilim, bütün proseslərdən bir çıxış yolu olsun. Bu barədə danışmaq istəyirik. Çox sağ olun. Bizə nətərdir? Bugün vəziyyət elə bir həddə gəlib çatıbdır ki, ölkədə bu özbaşınalığa son qoyulmasa, məmur özbaşınalığa son qoyulmasa, ölkənin birinci şəxsinin gördüyü bu qədər misilsiz işlərin hamısını kölgə salmaqdan ötəri bu məmurlar işləyir və bunun açığı səhədiyim ki, xalq arasında bu görülən işləri heç indirmək istəyir. Mən Azərbaycan xalqı məni kifayət qədər tanıyır. Mən həməşə xalqımın yanında olmuşam. Həməşə həqiqəti demişəm. Həqiqət çarçısı olduğuma görə də bu bəzi erməni pərəst hakimiyyətin daxilində olan qüvvələr məni bu hakimiyyətə buraxmadılar ki, xalqımın xidmətçisi olam. Bu açıq şəkildə bunu mən deməliyəm və bunu da mənim xalqım bilsin. Amma bugün çoxlu böyük çətinliklərimiz də var. Azərbaycanda mən deyim ki, bugün bu vəziyyətin altdan çıxmaqdan ötəri, bu vəziyyəti düzəltməkdən ötəri birinci ədalətli bir belə deyək, addımlar atılmalıdır. Sosial ədalətsizliklər başlanıb gedir, xalqı incidirlər. Məmurlar Azərbaycan xalqını belə deyək, barmağına doluyublar. Ona görə də xalq hisslidir. Və bu vəziyyətdən çıxmaqdan ötəri biz elə bir addım atmalıyıq ki, Azərbaycan xalqının bu xırda problemləri, düşdüyü problemlər hamısı həll olunsun. Məsələn, bu son günlər mən baxıram rayonlarda aparıb bu bəzi insanlara mal verirlər, nə bilim birinə dana verirlər. Elə verdikləri yerdə də düşən kimi yerdə ölür. Bu xalq bizə müraciət edir. Rayon təşkilatları bütün günü bizə müraciətlər edirlər. Mən sizi inandırım, bir gündə mənə yüzlərlə telegram və məktub gəlir. Biz bu məsələlərini yerdə bildiyimiz halda bunları deyirik. Ona görə də bu vəziyyətdən çıxmaqdan ötəri mən Azərbaycan xalqıma biraz səbr diləyirəm. Və Azərbaycan xalqı sadəcə bu məmur özbaşınalığından bezibdir, ondan sonra rüşvət xorluqdan bezibdir, onların vəziyyəti ağır olmasından, maddi cəhətdən biraz kasıb olmasından həqiqətən də əziyyət çəkirlər. Amma buna biz dözməliyik, müvəqqəti də olsa dözməliyik. Biz bunu prezidentimizin xatirinə dözməliyik. Prezidentin yanında oturanlar istəyir ki, Azərbaycanda bu vəziyyət yaransın, ölkə xalqımız desin ki, burada frankəs günahkardır. Amma burada prezidentin nə günahı var? Prezident bir nəfərdir. Prezident qoyduğu nazirlər işləmir. Məsələ buradadır. Məsələnin mahiyyəti. Hansını kimi qoyursa, səhərsi gün qohum əqrəbasını yığır yanına, otururlar kabinetdə, elə bilər dədələrin bura iqamətgahıdır. Bu cür olmaz. Qəbul edin milləti, millətin içinə gedin. Gedin, görün millət nə danışır? Millət sizdən razıdırmı? İndi qabaqdan gələ bəzi məmurlar rayonlara çıxırdı, gedirdilər, düzdür, orada da xalqı qəbulləmirdilər, öz işçilərinin paltarını dəyişdirdilər, yığırdılar qabaqlarına qoydular, gör ki, kimsə qəbul edirlər. Hansı məmur xalqın məsələsi həll olunurdu? Bəyərdə mən həmişə deyirəm, demişəm də, bugün Azərbaycandakı inkişaf başqa dövlətlərdə yoxdur. Gəlin görək gələk var. Amma bu inkişafı heç indirən məmur təbəqəsi var. Xalqı elə günə salırlar ki, xalq bu inkişafdan bəhrələnə bilmir. Azərbaycan dövlətinin başçısı şəxsən özü millətin içindədir bütün günü. Amma görürüm, o məmurların bizəki kabinetlərdən çıxırmı? Çıxmır. Hamısı katibələrinə Fransuz dezodorantdan vurdurur, axşam atan arxa otaqlarda kabinetlərdə istirahətlərdir. Bunu yığışdırmaq lazımdır. Xalqın içinə getmək lazımdır. Görək, bu xalq nə istəyir bizdən? Bu xalq bizdən nə istəyir ki, biz bunu verə bilmirik? Ona görə xalq niyə bizdən narazı olmalıdır? Nə qədər məmur öz başınalıq olar? Nə qədər rayonlarda xalq incitmək olar? Nə qədər, belə deyək, yuxarı orqanlarda bu xalq incitmək olar? Ya görəm, bir nazirin qəbuluna düşə bilirsəm, mən partiya sədriyəm, bəzi məsələləri zəngiləyirəm ki, nazirlərə deyəm, telefonlarını açıblar, kabinet priyonlarla düşmək mümkündür. Nazirlərin katibələri bir nazirin statusunu idarə edir. Mən xahiş edirəm mənim əziz qardaşımdan, prezidentdən, götürsün, istifoku qabağına qoysun, bir nazirin priyonlusuna zəng eləsin, Qaradusqoy telefonlar, görüm düşə bilirmi? Hələ üç növrə hələ hökumət telefonu götürmürlər. Və bu xalqın məsələsini kim mənlə edəcəkdir? Nazirlər var, deyir ki, yığılır iclasa, gör, kollegiya keçirir. Deyir ki, mən prezidentin yerinə olsam belə olardım. Sən deyir, prezident səni oraya qoyubdu o vəzifəyə. Niyə işləmirsən? Deyir, bilir, prezidentin yerinəsən. Deyir, nazirdən böyük vəzifəm var. Mən dedim bu yoldaşlarım birinə, dedim ki, bu nazir bu fikirdədir. Mənə dedilər ki, sən bunu çox qabartma. Amma qabardacam, zamanı sonunda qabardacam. Milyardları xaricə göndərirlər. Xarici səfirlərlə, xarici dövlətlərlə gizli şəkildə əlaqəyə girirlər. Mən imkan verməyəcəm ki, mənim qardaşıma kimsə xəyanət eləsin. Mən xalqıma xahiş edirəm, mənim nə yaltaq hesab eləyin, nə deməyin ki, elə bu kişi ya. Mən də sizin bir tayınız, mən də sizin kimi acından küsələrdə dilənənlərin biriyəm. Amma biz buna görə acıq eləyib Azərbaycan müstəqilini əldən verənməliyik. Qonşumuzda İran bir tərəfdən dişini qıcıq bizə, Rusiya bir tərəfdən qıcıq gündə üzümüzə gülür, dalda bir bəyanat verir. Ermənilər oradan başımızı qatmaq istəyir. Daxili ermənilərimiz də buradan qatmaq istəyir. Bu daxili ermənilər istəyir ki, Azərbaycan hakimiyyətinin daxilində olan, ermənilərlə qohum olan insanlar Azərbaycan dövlətinin başçısına, mənim əziz qardaşımı xəyanət edirlər.
Və xalqı çalışırlar ki, bunun üzərinə qalsın. Bundan çıxış yolları sizin verdiyiniz sual ondan ibarət ki, xalqın öz dilində danışmaq lazımdır. Pensionerlər artmalıdır. Bundan sosial təminatlar artırılmalıdır. Yerlərdə rayon icra hakimiyyətləri xalqla bir yerdə işləməlidirlər. Yerlərdə real iş yerləri açılmalıdır. Bakı şəhərində bu bürokratizmiyə son qoyulmalıdır. Adi bir JEK müdürü bir olub padişah. Adi nazirlərin bir katibələri bir komanda verir. Bir dənə nazirin elə nazir var ki, onun katibəsinin üç dənə maşını aparıb gətirir. Niyə? Nədir? Nə əl dəyməz insanlardır. Bu cür bir əxlaqsızlıq mı olar? Hansının da qurdalıysan altından milyar çıxır. Ona görə də xalq bunlar. Bunlardan qutarmaqdan ötəri cənab prezident, mənim qardaşım, təcili ətrafında olanlar hamısını məhv eləməlidir. Qutarmalıdır bunlardan. Bunlar buna xəyanət edir, rahatsız şəkildə. Kim istəyir, adını istəyirsə mən oturub deyə bilərəm. Bir-birinə tək vaxtında demişəm, hamısı gəlib öz təsdiqini tapır. Nətər olur Ülfət Aslanın haqqında Hafiz Əziyev deyəndə ki, bu Azərbaycan dövlət başçısına xəyanət edir. Bunu Fransada özünü prezident görür, gedib orada özünə şərəf zavadı açır, məni tarif zəhat alırdılar. Mən bugün həmin nazirlər var, yenə onları az yumutduq, deyirəm sizin kamera televiziya vasitəsilə. Yığışdırın özünüzü. Bugün istəyirsiniz ki, prezidentin şəkilləri hələ kabinetdən götürmək istəyirsiniz. Elə bilirsiniz ki, bir-iki gədə güdənin orada belə deyək, sizin o pulunuzla o meydana çıxartdıqları uşaqların qışqırtısından biz hakimiyyəti verəcəyik, verməyəcəyik. Əgər veriləsə də Hafiz Əziyev gəlir hakimiyyətə. Ona görə xalq məni sevir, məni də sevir, mənim qardaşım İlham Əliyev də sevir. Biz bu xalqa nə lazımdır onu eləyəmişik, eləyəsik də. Amma 5-6 dənə içimizə atılmış xəyanətkar məmurlar, yaltaq, ikiyüzlü, prezidenti görəndə bir söz deyir, arxasında başqa şeylər danışırlar. Bunlar bu xalqı incidib dövlətdən nərazı salırlar. Mən bunlara son qoymaqdan ötəri hökumətdə təcili şəkildə buraxmalıdır. Bu parlamentdə yaltaq bir dəstə, deputat dəstəsi oturubdur. Heç bir şeyə yaramırlar. Heç bir şeyə. Çıxsınlar. Hakimiyyətin, prezidentin milyardlarla, milyonlarla ayırdığı məktubat var. Hakimiyyətin məktubatı. Hansı biri çıxıb prezidentin siyasətini dəstəkləyir? Hansı biri Kərimə Vəliyə və yaxud da ki, başqasına və xaricdə olanlara bir cavab verir? Vermirlər. Hansı deputat çıxıb cavab verdi? Siyavuş müəllim dəfələrlə müraciət elədi. Mövqeyinizi qoyun. Mövqeyləri yoxdur bunların. Mövqeyisiz adamlardır. Bunlar kimdir ki, mövqeylə olur? Bunlar xalqı incitməkdən, elə bil bu xalqın qanını sorub içməkdən ləzzət alırlar. Onunla bunlar yaşayırlar. Hazırda qaldırırsan 100 dənə villası, 500 dənə villası, dünənləri bir dənə deputatın villasından əlindən alıblar. O deputatın arxasında duran bir nazir, niyə ondan soruşmur ki, bu nə biabırçılıqdır? Bu nə biabırçılıqdır? Bunu görən xalq bizdən razı olarmı? Ona görə də mən xalqıma zümutluq deyirəm. Bu cür bu nöqsanlar var, çətinliklərimiz var, problemlərimiz həll olunmur. Hansı qapıya gedirsiniz, sizi incidirlər. Eyb yoxdur, bir 5 ya 3 ay dözün. Mən düşünürəm ki, mənim əziz qardaşım, prezident bunları çox qısa müddətdə həll edəcəkdir. Sizi bu dövlətin üzərinə qaldıranlar elə həmin məmurlardır ki, istəyirlər ki, sizi dövlət başçısının üzərinə qaldırsınlar və o belə deyək, bugünkü sabitliyimiz pozulsun və bunlar başlasınlar at oynasınlar. Bunların da villaları sayını artırsınlar, xaricdə saxladığı arvadların sayını artırsınlar. Bunların heç özlərinin öz uşaqlarına xəbər olmayan adamlardır. Bunlar xalqa nə xidmət edəcəklər? Prezident deyilməli, prezident tək bir nəfərdir. Xarici görüşləri var, xarici səfərləri var, Dağlıq Qarabağ məsələsi kimi problem var. Hardan bilsin ki, bunun nazir qoyduğu, etibar göstərdiyi nazirlərin hamısı axşam ata buna xəyanət edir. Axşam ata bu xalqın qanını sorurlar. İcra başçıları var ki, belə özlərini şah kimi aparırlar. Bu nə biabırçılıqdır? Sizə kim bu səlahiyyət verir? Prezident deyir, xalqınla bir yerdə ol, xalqın ayağına git, xalqın belə deyək qulluqçusu ol. Hansı olubdur? Hansı bir xalqın nümayəndəsinlə oturub durur? Bunlar xalqı 5-ci, 10-cu sort insanlar hesab edirlər. Prezident gedir, adı gününü keçirir, qaşqınla, axşama da qaşqınları içindədir, özü, ailəsi. Amma bu sizlərin evlatlarının hamısı xaricdədir. Hamısı xaricdə bir dövlət başına leylə işləyirlər. Xaricdə səpələnib bir qrup insanlar, Azərbaycan dövlətləri. Qaşqınları nə vəziyyətə saldılar, ona ayrılan pulu yedilər, bugün yenə vəzifədə qalıblar. Millət də bunu görür, buna görə nazır. Ona görə mən millətimə özümü tutuyorum ki, o meydanlarda məsələ həll olunmur. Məsələ yaxın vaxtlarda görürsünüz, prezident çox ciddi struktur islahatlarına başlayıbdır. Prezident çox ciddi özü də səmi dedi ki, artıq mən bu komanda ilə işləyə bilmirəm, bu komanda mənim tələbatımı yerinə yetirmir. Prezident islahatçı, prezident xalqını sevən, ətrafı da hamısı ermənilərlə qohum olan. Buna imkan vermirlər axı, bu bir nəfərdir. Prezident göstəriş verir, prezidentin göstərişlərini yerinə yetirmirlər. Fərmanlar yerinə yetirilmir. Özünüz gördünüz, prezidentin özü axırda məsələ qarışdı ki, şəhid ailələrinə prezident fərman verir, onu məsul olan nazirlər bunu yerinə yetirmək istəmir. Həvəs olub bir nazir. Dillərində deyir ki, mən haqqımı verib oturacağım. Sən kimə verirsən o haqqını? Hardan alırsan o haqqı? Hansının birində qaldırsa altdan milyarder çıxdı. Bunların dədələri, babaları milyarder olubdu bəyəm. Şah olublar keçmişdə, xan olublar. Hardan qazanıblar? Bu dövlətin pulunu yeyiblər. Dövlətə xalqa xəyanət edirlər və xalq da narazı qalır. Ona görə mən xalqa zümrüt deyirəm. Siz
inanmayın bu kərimovəllərə, bu gədələrə, bu cındırlərə, bu küçək uşaqlarına inanmayın. İnanmayın, buna görə bir dövlət əldən verən bərk. Elə hakimiyyətdəkilər, gəricilər də bunu istəyirlər. Azərbaycan xalqını çalışırlar ki, indisinlər dövlətin üzərinə qaldırsınlar. Ona görə də mənim xalqımdan xahişdim odur ki, özünüz məni tanıyırsınız, sizlərlə neçə illərdir bir yerdəyəm. Mən də sizi kimi əziyyət çəkənlərdən biriyəm. Mən də sizi kimi, amma mən istəmirəm Azərbaycanda qarışıqlıq düşsün. Azərbaycanda qardaş qan axıdılsın. Bunu istəyən qüvvələr var. Ermənilərlə işbirliyində olan qüvvələr var. Balaları Ermənistanda şavaf yeyib gələn məmurlar var. Bunların hamısını biz deməliyik, məcburuq biz deyirik. Düzdür, mənim üçün ağırdır, çətindir və hər həyatım təhlükədədir. Bir dəfə mənə həyatıma təhlükə Məni öldürmək istəyiblər, cinayətçi qaldırılıbdı, hörmətli Ramil müəllim təcrübəli bir adamdır, bunun axırına çıxmırlar, niyə çıxmırlar, cinayətçi qaldırıbsınız, məni öldürən kim idi? Kim idi məni öldürmək istəyən? Niyə bunu tədbir görmüşsünüz? Kərimov Əliyevdimi? Mən o korrupsiyaların məmurların adlarını çəkdiyimə görə onların özlərim elifləri, balalarım elifdi. Bu nə bir abırçılıqdır? Hələ bizim sözümüz keçmir. Bir dənə rayonun müharib şöbəsinin müdürü bir dənə götürür, bir dənə jurnalisti döydürmək istəyir. Bir polis orada bunun polisi döymək istəyirlər. Bu cür özbaşınalıq bunlar. İstəyirlər ki, ölkədə anarxiya yarasınlar. Bu anarxiyanı da yaradan bizim məmurlardır. Mən xahiş edirəm, əziz xalqım sizdən. Mən sizə yalvarıram, siz bu provokasiyalara getməyin. Bu məmurlar şərəfsizdir, bunlar vicdanın şərəfini itirmiş insanlardır. Elə bilirsiniz, elə hərəsi bir əlinə bir şalvar giyinib o cəb kabinetdə oturanda bunlar əcdah edilir. Bunlar küçə şuaqlarıdır. Bunlar görməyəmiş adamlardır. Bunlar bir gün vəzifə qoyulan kimi səhər arvadları şofirlərlə gedir. Mənə deyirlər, yoldaş gəlib mənə deyir ki, nazirin arvadı 30 min manatlıq, dollarlıq bir gün Moskvanı verməkindən qızıl alıbdır. Bu nə bir abırçılıqdır? Bunu onun böyründəkilər görür. Bu nə bir abırçılıqdır? Hardan alırsan, axı bunu sənin qonşun görür. Dünən keçibsən də vəzifə, bur dayan. Bir dayan da bir hövsələn olsun. Dağıdıbsınız da, onsuz da dağıdıb gəlişdiniz, ölməyin. O qazıqda tək deyil. Yazıqdır bu kənd cəmatına da, bu Bakı cəmatına da, bu çörəyi ala bilməyənlərə də, çörək uçerətində sipsoka yazılıb çörək alanlara da bir belə deyək, Allahınız yazınız yazsın. Aparıb xaricdə qoyursuz pullarınızı, onun da başını bağlayırlar. Niyə bağlayırlar? Ziya Məmmədovun oğlunun pulunu başını bağlayırlar, 1 milyard yarım Londonda. Niyə? Ziya Məmmədov niyə pul əlindən alınmadı? 500 milyon verifdi, 50 milyon verifdi Türkiyədə telekanal açır. Onun qohumları bir gün Azərbaycanda adını müxalifət qoyan satqınlara pul ayırırlar ki, Azərbaycan xalqını küçələrə çıxardı. Niyə tədbir görülmür? Bunu mən Hafiz Hacıyev görürəm, bunu hüquq mühafizə orqanları görmürmü? Niyə tədbir görülmür? Hansı məmuru çıxarsan, hansı dövlət başına əleyhdir? Prezident humanist deyilir, tutdurmur, deyir əşi, yazıqdır, balası var, qoy getsin, bəlkə bir toba də, amma bunlar gedirlər. Gecə, gündüz obisi qüvvələrlə, o belə də yerimənlərlə, bir həmrəy olan qüvvələrlə burada bir yerdədirlər. Bu dözmək olmaz, bu vətən bizimdir, bu torpaq bizimdir. Sabah bizim əvəzimizə heç kim gəlib bu vətəni, bu torpağı qorumayacaqdır. Onların balaları, bu hakimiyyətdə olanların balaları heç bir Azərbaycanda yoxdur. İndi görürsünüz, gün Arif Aslan Alaşanovun arvadının boşanması üzə çıxır. Nədir, nədir, sabah, hamısı elədir. Gedib başqa xaricdə arvadlarla evlənirlər, sabah pul onların adına keçirək, orada qoy pulumuzu üzə çıxmasın. Gördünüz, Belqaq Bancının sədrinin arvadı neçə milyonları. Bu, Azərbaycan dövlətinin puludur. Bunlar haradan olub, göydən zaddan tökülmüş. Xalq da bunu görür, narazı qırır. Ona görə mən əziz xalqıma zülubdur demək istəyirəm ki, xalqım, narahat olmayayım. Hamısı gəlib yerinə alacaq. Çox qısa müddət qalıbdır. Bir barada dözməliyik, Qarabağ məsələmiz də həll olunacaq yaxın vaxtlarda. O hayəküyə baxmayın, o özünü müxalifətçi adlandırıb, o bəzi telekanallar vasitəsilə Avropadan yayılanlar, qəhrəmana dönənlərə baxmayın. Onların bir cəhətlə gəlib burada bir dənə əlində silah alıb, gəlib Qarabağ azad eləməyəcək. Siz təsəvvür edin, Dilqəm Əsgərov ermənilərin əlində əsirdir, bir nəfər onun müdafiəsinə qalmır. Nötər olur ki, Mehman Hüseynov onlardan artıqdır. İki nəfərimiz qalıb ermənilərin əlində əsir, bir nəfər Azərbaycanı sevən, özünü müxalifət adlandıran qüvvələr onun məsələsini qaldırmır. Bir nəfər hüquq müdafiəçisi onların məsələləri qaldırmır. Bu cür ikili yanaşma ilə, ay mənim xalqım, siz görürsünüz bu siyasi şarlatanlarla, hakimiyyət daxilindəki siyasi şarlatanlar, ikiyüzlülər nə oyunlardan çıxırlar? Ona görə də səbirli olmaq lazımdır, problemləriniz çoxdur. Bilirik, sizə aparıb, belə deyək, ölü malları istəyirlər, sırdalar, aparıb 5 minə pulla qol çəkdirirlər. Bir mənə rayon təşkilatlarının, istəmirəm adlarını çəkəm, onları da orada incidirlər, yerlərdə şəkil çəkib göndəriblər. Nədir bu, nə bir avırçılıqdır? Mən üzümü tutub şəhə deyirəm, Sosial Təminat Nazirinə deyirəm, cavan oğlansan, yaxşı oğlansan, xətirin istəyirik. Sən soruş görək, bu rayonlara göndərdiyin o mallar elə, niyə onu kranla düşürdülər aşağı? Düşən kimi də ölür. Niyə? Niyə? Niyə prezidentdən belə deyək, söz yalmalıdır? Niyə bu məsələləri yerində həll eləmirsiniz? Niyə sosial təminatları vaxtında vermirsiniz?
Niyə nazirliklərə ayrılan pullar hamısı təyinat üzrə xərclənmir? Niyə? Hara baxırlar bu sahəyə baxan nazirlər? Özlərini prezident görmək istəyirlər. Burnunuzdan tökəcəm, ağıllı olun. Ağıllı olun siz, mənim qardaşıma xəyanət edilənin qulaqları Andranikin qulağı kimi kəsiləcəkdir. Çox sağ olun.